Aprelin 26-sından 27-sinə keçən gecə Rusiyanın Kursk şəhərində partlayış səsləri eşidilib. Bu barədə Telegram kanalında Kursk vilayətinin qubernatoru Roman Starovoyt məlumat verib. Qubernatorun sözlərinə görə şəhər sakinləri partlayış səsi eşidib. İlkin məlumata görə hava hücumundan müdafiə sistemi işə düşüb. Dağıntı və zərər çəkən yoxdur. Gecə saatlarında Rusiyanın Voronej şəhərində də partlayış səsləri eşidilib. Yerli sakinlərin sözlərinə görə hava hücumundan müdafiə sistemi işə düşüb. Görüntülər də bu gecə baş verən hadisələrdəndir. Qeyd edək ki, son günlər Rusiya ərazisindəki strateji əhəmiyyətli obyektlər müəmmalı şəkildə partlayaraq daha sonra yanır. Artıq əmin olmaq olar ki, Ukrayna tərəfi işğalçıların təminatını zəiflətmək üçün dəqiq və effektiv zərbələr endirməyə çalışır. Bakı, Kursk, 3-ci час ночи, что-то бахнуло, ударная волна, лупанула, сигнализация посрабатывали. Наверное, прилетела ракетка таки. Охренеть. Что-то в районе ТЭЦ. По идее. Которая на Сельском. В Сельском округе. Жестяк. Ха-ха. У людей свет позагорался. В воздухе ничего не видно. Но веселуха началась.